Hər kəsə salam. Bu gün dostum Tələt ilə bir yerdə insanların çox belə yaralı yeri olan bir mövzuya toxunmuşuq və ilk podkastımızdır. Mövzumuz yox deyə bilmirsənsə azad deyilsən. Çünki biz işdə, həyatda, ailədə, dostlar arasında bəzən yox deyə bilmirik və bunun əziyyətini çəkirik. Bu gün kiməsə hə dediyin üçün Tələt öz həyatından neçə dəqiqə, neçə saat oğurlandı. Ümumiyyətlə bu ağır sualdır, bilirəm yəni. Amma insanı əslində işin özü yormur. İnsanı istəmədiyinə görə hə demək yorur. Sən necə düşünürsən? Məncə bu əslində bəzən sadə görsənən, amma çox dərin bir mövzudur və yox deyə bilmək mövzusudur. Öncədən onu qeyd etmək istəyirəm ki, yox demək əslində kobudluq etmək deyil. Yox demək əslində həqiqətən də kobudluq etmək yox, bəzən öz iradəni ortaya qoymaqdır deyə düşünürəm. Bəli, söhbət əslində egoistlikdən, hamıya arxa çevirməkdən getmir təbii ki, Tələt. İnsan öz həyatının içində nə qədər var, sual yaranır. Öz vaxtını, enerjisini, yorğunluğunu, hisslərini nə qədər qoruyur. Söhbət bundan gedir. Bu sual budur. Nə düşünürsən Tələt? Mən düşünürəm ki, əslində yox deməyi bacarmırsansa, hamının işinə yaramalısan, bəli, hamını razı salmalısan, bir növ hər kəsin könlünü almalısan və hamıdan geç, hamını razı salandan sonra, hər kəsə hə deyəndən sonra öz başını qoyursan, yatırsan və yenə də başını yatağa qoyanda bir sual meydana gəlir. Mən bu günləri yenə özümü unutdum və öz istədiyim insana çevrilə bilmədim. Bəs Tələt, azadlıq hardan başlayır? Sənin düşüncən? Ümumiyyətlə bizim cəmiyyətdə azadlıq deyiləndə insanlar çox vaxt öz istədiyi şeyləri həyata keçirməyi, yəni azadlıq sayırlar. Bir istədiyi işlə məşğul olmaq, hansısa bir istədiyi işi seçmək. Yəni bizim cəmiyyətdə hal-hazırda azadlıq deyiləndə ilk ağla gələn şeylər budur. Yəni sərbəst olmaq, öz istədiyi işlə məşğul olmaq. Yəni amma əslində hə demək, azadlıq əslində nədir? Azadlıq əslində daha kiçik yerlərdən başlayır. Ay sağ ol. Əslində azadlıq kiçik yerlərdən başlayır. Məsələn, yorğunsansa cavab verməmək haqqını özündə görürsən? Bəzən bizim cəmiyyətdə belə bir şey də var ki, insanlar yorğun olduğu halda özlərini kimisə zənginə cavab verməyə, kiminsə mesajlarına cavab verməyə, qəlbi qırılmasın deyə, nə bilim, və yaxud da kimisə itirməsin deyə yorğun olduğu halda zəngə cavab verməyə, mesaja cavab verməyə özünə borc bilir. Amma əslində belə bir şey olmalı deyil. Əgər sən yorğunsansa, özü narahat hiss edirsənsə, kiminsə zənginə cavab verməyə və yaxud da mesajına cavab verməyə, borclu deyilsən də, borclu deyilsən və özü bu prosesləri həyata keçirməyə, günahkar hesab eləməli deyilsən. Və sənə belə bir sual ünvanlamaq istəyirəm. Bəzən bu bəzən yəni bizim bacarmadığımız və yaxud da ki, bizim öhdəsindən gələ bilməyəcəyimiz bəzi şeyləri bizdən tələb edirlər. Bu məsəl üçün bizim dostlarımız da ola bilər, ailə də ola bilər və yaxud da işlədiyimiz iş yerində də ola bilər. Məsəl üçün dostlarımız çox vaxt bizdən nə tələb edə bilər? Maddi maddi baxımdan bizdən dəstək istəyə bilər və sən onlara nə vaxtsa yox, bu dəfə məndə alınmayacaq deyə bilmirsən. Məsələn, ailəndə hansısa bir işin öhdəsindən gələ bilməyəndə və yaxud da qabaqcadan öncədən bilirsən ki, mən bunu bacarmayacağam, bu işin öhdəsindən gələ bilməyəcəm. Sən onlara yox, bu məndə alınmaz, mənim gücüm çatmaz kimi bir sözləri, yəni öz hissləri ifadə edə bilmirsən və yaxud da elə olur ki, iş yerində işlədiyindən, bacardığından, yəni sənə aid olmayan bir şeyləri səndən istəyirlər, səndən tələb edirlər, sənin iş çərçivəvə aid olmayan, daxil olmayan bəzi şeyləri səndən istəyirlər. O zaman sən həmin o iş heyətində olan insanlara, yox, bu mənim öhdəliyimdə deyil, bu mənim iş gedişatıma uyğun deyil. Aysal, iş gedişatıma uyğun deyil kimi suallar. Və yaxud da mənim iş saatim bitir. Aysal, belə yəni suallara etirazlar eləyib yox deyə bilmirsən? Çox maraqlı suallardır və bu sualları indi də olmasa əvvəlki iş həyatımda bəzən olub kiməsə xoş olsun deyə Tələt demişəm, sonra da demişəm ki,
Niyə mən yox demədim və bunun peşmançılığını yaşamışam. İndi də təbii ki, o düşüncədə deyiləm. Biraz vizyonumu genişləndirmişəm, şükür. Baxış bucağımı daha doğrusu genişləndirmişəm. Bax Tələt, əsl məsələ budur ki, insan yox deyə bilmirsə, onun sərhədi olmur. Sərhədi olmursa, demək ki, nəyi də olmur, azadlığı da olmur. Elə bir ki, bir növ öz azadlığını qurban verirsən. Yəni kimlər üçünsə özünü rahatsızlığı qurban verirsən, belə deyək. Bir şey deyim. Əslində kiməsə yox deməmək üçün, amma sən yox demək istəyirsən, kimisə qəlbini qırmamaq üçün, kiminsə belə deyim də, gözündə pis bir insan olmamaq üçün öz istəklərini, öz düşüncələrini qurban verirsənsə, yaxşı, o məni yaxşı insan kimi yaxşı insan kimi tanısın deyəsən, yəni özündən verirsən də həmin ona yəni hə deyirsənsə, bu o deməkdir ki, sən öz azadlığını, öz düşüncələrini, öz şəxsiyyətini, öz kimliyini qurban verir. Belə deyək də, bir sözlə biz çox vaxt yaxşı insan olmaqla özünü qurban verməyi qarışdırırıq. Bəli. Yəni təbii ki, yaxşılıq gözəl bir şeydir, amma hər şey necə olsa, qədərində olsa daha gözəldir. Bəzən də elə olur ki, Vəfadar, bundan öncə də vurğuladığımın bir növ təkrarıdır. Yəni insanlara yox deməklə, insanların istəklərini qarşılamaqla, insanları bir növ belə deyək də, insanların tələblərinə cavab verməklə, insanları razı salmaqla, ay sağ ol. Biz elə bilirik ki, biz daha yaxşı insan olacağıq. Biz daha kimisə gözündə yaxşı bir insan kimi tanınacaq. Əslində yəni bu yaxşı bir insan kimi tanınmaq deyil. Bu yəni sənin öz sərhədlərini pozub kimə öz azadlığını kiməsə qurban verməyə bərabərdir. Belə də tələb. Yəni əslində yaxşı insan olmaq başqa şeydir, özünü silmək tamam başqa bir şeydir. Yaxşı insan kömək edir kiməsə. Özünü məhv etmir də, belə deyək də, bir növdə məhv etməli deyil daha doğrusu. Yaxşı insan anlayışlı ola bilər, amma hər dəfə öz ehtiyacını kənara atmalı da deyil də, yəni də. Yaxşı insan hə deyə bilər, amma lazım gələndə yox deməyi də bacarmalıdır. Yəni ona iradə göstərməlidir, belə deyək də, bir növ. Çünki yox deyə bilməyən insan bir müddət sonra içində sakit-sakit qəzəbi yığır. Əvvəl deyir, eybi yox, bu dəfə də mən edim. Sonra deyir, niyə həmişə məndən istəyirlər? Bəli. Vəfadar, sənin dediklərindən tam razıyam və bu tip insanlar əslində yəni yox deməməyi bacarmayan insanlar əslində zaman keçdikcə çox əsəbi, çox soyuq, çox qırğın və aqressiv insanlara formalaşırlar. Və bir müddətdən sonra insanlar fikirləşir ki, yəni bir növ həyatlarından soyulurlar, məqsədlərindən soyulurlar, məqsədlərini itirirlər, ətrafındakı insanlara qarşı çox kobud davranmağa başlayırlar. Çünki ilk növbədə, ilk başlarda sən yəni kiminsə xətrinə, qəlbinə dəyməmək üçün ona hə deyirsənsə, sən bir növ öz iradəvi satmış olursan, öz sərhədlərini bir növ belə deyim də, silib keçmiş olursan, öz tələbatlarını qurban vermiş olursan və müəyyən dövrdən sonra sən bir dəfə də keçirsən, iki dəfə də keçirsən, sənin söz və qüvvət deyirsən, eybi yox, bu dəfə keçərəm, eybi yox, sabah eləyərəm və verdiklərimin qarşılığını görməyəndə çox aqressiv bir insana çevrilirsən. Sonra tərəf hətta qarşıda məsələn qayıdıb deyir ki, "Sana nə olsan belə deyirsən." Çünki sən həmişə onları razı salmısan da, yəni ona görə. Gəl Tələt bunu adi bir səhnə ilə izah edək. Və hətta deyim ki, bu mənim də başıma gəlib əvvəllər. Səhər uşağı məktəbə aparmalısan və telefonuna zəng gəlir. İş yoldaşın deyir ki, yolun üstüdür, məni də götürə bilərsən. Sən də düşünürsən ki, yolumun üstü deyil də, mən bunu götürsəm, uşaq məktəbə gedişəcək də. Amma sən nə edirsən? Yox demək əvəzinə? Dilindən nə çıxır? Hə, problem yoxdur, əlbəttə ki, apararam. Burada sən kimsə nə edirsən, xəttinə dəymək üçün. Bəli, öz sərhədlərimin üstündən toz xətt çəkirsən, azadlığını mən verirsən. Belə bir sual da vermək istəyirəm təkrar sənə. Niyə yox demək çətindir? Bəs niyə belə edirik? Niyə insan istəmədiyi halda hə deyir? Bu çox gözəl sualdır. Bu sualın cavabı sözsüz ki, qorxudur. İtirmək qorxusudur. Hətta mən bunu bir neçə gün bundan öncə yaşadığım bir hadisə ilə əlaqələndirə bilərəm. Bir yoldaşlar var, onlarla oturmuşuq, görüşmüşük. Kafeşopda kofe, çay içirik və bizim oturduğumuz qrupun belə deyək də, içində bir nəfər insan var. O insan həmin bu qrupda sevilmir.
Və hər qrupda elə bir insan var təbii ki. Bəli. O insan sevilmir, o insanla heç kim əlaqədə olmaq istəmir və bu qrupda hal-hazırda oturduğumuz qrupda bir nəfər var. Deyir ki, mən o insanı sevmirəm, o insana daim o insana yox demək istəyirəm, amma mən o mənə hər dəfə məni zəng edib harasa çağıranda, masaüstü oyun oynamağa çağıranda mən o insanla görüşə gedirəm və mən deyirəm ki, sən bunu niyə elirsən? Deyir ki, mən deyir ona deyir yox deyib onun qəlbinə dəyməyə və onu itirməyə qorxuram. Deyirəm axı sən bu insanı sevmirsən, bu insanı bəyənmirsən də, yəni bu insan sənə xoş təəssürat bağışlamır. Deyir mən deyir o insanın deyir reaksiyasından qorxuram. Yox desəm mənə qarşı ola biləcək reaksiyasından qorxuram və ona görə mən həqiqəti gizlədir. Bəli, ona görə deyir mən həqiqəti gizlədirəm və hər dəfə o məni çağıranda mənə xoş olmasa belə, onun belə deyim də bir növ xarakteri, mən o insana hə deyirəm və onunla görüşə gedirəm. Çünki mən onu itirməkdən qorxuram, onun qəlbinə dəyməkdən qorxuram və onun mənə qarşı ola biləcək, mən ona yox desəm mənə qarşı ola biləcək reaksiyasından qorxuram. Və yaxud da bir də bir mövzuya toxunmaq istəyirəm. Əslində mövzu deyəndə ki, bundan öncə danışdığımızın davamıdır. Həmin o şəxs dediyim kimi yox deməkdən qorxur və qorxur ki, o yox desə, o münasibətlər dağılar. Əslində, yəni sənin yox deməyinlə dağılan münasibətlər, istər dostluq münasibəti olsun, istər iş münasibəti olsun, istər sevgi münasibəti olsun. Əgər sənin hər hansı bir şey yox deməyinlə bu münasibətlər dağılırsa, məncə başdan dağılmalı. Bəli, bu münasibətlər sağlam münasibətlər deyil. Yəni bir insan sənin ona faydan dəydikcə, səninlə münasibətdədirsə, dostluq, iş ortaqlığı, sənin sənətinə hörmət etmirsə, sevgi münasibətlərində, yəni nəyəsə yox deyəndə bu münasibətlər bitirsə, bu münasibətlər artıq sağlam münasibətlər deyil. Elə bir ki, bir növ tərəfdən sənədlərə hörmət eləmirdi. Bəli. Hətta mən belə bir şey də danışaram, öz şəxsi həyat praktikamdan danışa bilərəm. İllər öncə mənim ətrafımda olan bir insanlar var idi və bu insanlar məndə olan bir kamerama görə, bir cihazıma görə, bir avadanlığıma görə mənimlə yoldaşlıq edirlər. Mən də daima öz belə deyim də içimdə o yox deyə bilmə bacarığını boğub, daima istəmədən hə deyib öz kameramı verirdim və o kameradan çox istifadə olunurdu. Və nəticədə bir gün mən fikirləşdim ki, mən bu insanlara hə deyirəm, bunlar istədikcə mən onların istədiyini onlara verirəm, amma qarşılığında, yəni verdiyimin heç bir faizini də ala bilmirəm. Elə bir ki, qurban verirsən də, özünü qurban rolunda olursan daha doğrusu. Bəli. Və mən də bir gün qərara gəldim ki, mən artıq heç kimə, yəni məndən istifadə edən, daha çox məndən istifadə etməyə çalışan insanlara hə deməyəcəm. Və bir gün həmin o insana yox deyəndə ki, yox, artıq mən bu cihazı, bu kameranı, bu avadanlığı sənə verməyəcəm. Çünki mənim özümə də lazımdır və yaxud da ki, sadəcə olaraq vermək istəmirəm. Və həmin o insanların mənə qarşı olan münasibətinin dəyişməyini gördükdən sonra artıq mən başa düşdüm ki, bu münasibətlər sağlam münasibətlər. Saxtan münasibətlər. Bəli, saxtan münasibətlərdir. Sən elə bir ki, üzrə səbətə sözü kəsəm, elə bir ki, bir növ sən onların iç üzünü ortaya çıxardırsan da, yəni də. Əgər bu səndən istifadə etməyən adamdırsa, o normal qarşılamalıdır ki, təbii ki, bu adamın şəxsi əşyasıdır. Bu verə də bilər, verməyə də bilər. Bəli. Yəni biz elə bilirik ki, kimsə bizə yox deməməlidir. Yəni niyə də? Kimsə yorğunsa deməli ki, mən yorğunam. Etmək istəmirəmsə etmək istəmirəm, vermək istəmirəm. Yəni bunu böyük bir pis niyyət kimi qəbul edirsə, demək o insan da qəlbində də yəni sağlam münasibətlər yoxdur. Sağlam hisslər yoxdur da yəni. Bu tələt qorxu ilə də bərabər insanların içində yox deyəndə bəzən də özlərini günahkar hiss edirlər. Yəni bu hissi yaşayırlar. İkinci səbəb də yəni budur, tək qorxu deyil. Bəzi insanlar yox deyəndən sonra elə bir öz-özlərində ikinci səsləri ortaya çıxır, deyir ki, sən pis adamsan, niyə belə elədin? Elə yox. Sən pis adamsan. Sən öz-özündən qorxmağa başlayırsan ki, mən niyə belə elədim və yenə də eyni başlayırsan öz-özündə, öz azadlığı pozursan, yenə də qorxulara düşürsən, günahkar hiss edirsən, harada pis nə varsa elə bilirsən ki, sən bunu ən böyük pis bir şey etmirsən. Halbuki çox sadə bir dünyanın ən pis adamı sənsən. Hətta Thanos bir çıxması ilə dünyanın galaktikanın 50%-ni yox elədi, özünü pis adam hiss eləmirdi. Amma sən özünü pis adam hiss edirsən. Əgər kimsə
məndən bir şey istəyirsə və mən onu etmirəmsə, ürəyimdən gəlmirsə, o mənə elə hesab eləyirsə, yəni qoy elə də hesab eləsin də yəni. Əslində burada bilsən necə bir şeydir. Məsələn, ola bilər ki, sənin yaxın bir dostundur. Məsələn, biz səninlə dost münasibətimiz var. Bu arada Tələt sözünü kəsirəm. Biz Tələtlə bir məktəbdə oxumuşuq və 20 ildən də yuxarı dostluq, yoldaşlığımız var. Yəni elə belə qısa arada demək istədim bunu. Çox sağ ol. Deməli bizim bir dostluq münasibətimiz var və sən məndən nəyisə xahiş eləyirsən və bu mənim bacardığım bir şeydirsə və mən sənin sağlam bir insan olduğunu, yəni səmimi bir insan olduğunu bilirəmsə, mən sənə durub yəni yox demərəm. Yəni biz onu demirik ki, ən yaxın dostunuza, sizə yəni sadiq bir insana yox deyir. Hətta Tələt bu belə də deyə bilərik də. Bu yaxın vaxtlarda məsəl üçün olub ki, bizim Tələtlə aramızda arada bir belə şeylər olur. Həmişə tez-tez olmur, çox ara məsafəsində olur. Yəni belə səmimi olaq da. Yəni zaten kanalımızın adı özünə doğrudur. İnsan özünü daha yaxşı tanımalıdır, özünü bilməlidir yəni. Bəzən Tələt məsəl üçün məndə bir şey yox deyir. Deyirəm niyə? Deyir filan şey görmə oldu. Və yaxud da ki olur ki, hərdən arada bəzən istəməyərək də məsələn inciklik olur, amma biz bunu nə edirik? Sonradan anlayırıq ki, yox. Bu normal bir şeydir. Yəni amma biz necə götürürük aradan? Bir-birimizə arxa çevirərək yox. Bir-birimizdən ünsiyyət quraraq, dialoq quraraq bunu aradan götürürük. Adamlar var ki, əfsər deyirlər, getdi, danışmayaq bu adamla. Yox, biz elə eləmirik. Niyə? Çünki bizim heyvanlardan fərqimiz nədir Tələt? Biz danışaraq. Hətta tüklərin belə bir misalı var, deyir, insanlar deyir konuşa-konuşa, heyvanlar da deyir koklaşa-koklaşa da yəni. Amma bu gün inanın ki, bəzi insanlar var ki, Tələt, yəni insandılar da yəni, amma danışmağı bacarmırlar. Xarici görmüş insandır. İnsandır. Yəni özünü sanki bir uşaq kimi aparır, sanki elə bil ki, oyuncağına alınmış bir adam kimi aparır. Yəni amma hər bir halda biz öz yaşımızı, özümüzü dərk eləməliyik, özümüzü bir insan kimi, bir şəxsə kimi formalaşdırmalıyıq. Birinci özümüzə və qarşımızdakı insanlara nə etməliyik? Hörmət etməliyik. Bəzən Tələt, elə bil ki, kiməsə kömək etməmək cinayətdir. Nə bilim, elə bil özünü düşünmək ayıbdır və yaxud da yorulmağa sənin haqqın yoxdur. Belə çox qəribə bir anlayışlar var. Qarşı tərəf adətən elə gözləyir. Amma məsələn telefonumuzun bizim şarjı bitir də. Biz nə edirik onu? Şarja taxırıq ki, daha da yenidən işləsin, yaxşı bizə xidmət etsin. Maşınımızın benzini qutaranda nə edirik? Benzin vururuq. Yanğın doldurma. Yanacaq doldurma məntəqəsinə gedirik ki, benzin vuraq ki, o bizə xidmət etsin. Yəni hamıya davam et belə şey yoxdur. Yəni bu qəhrəmanlıq deyil. Bu sadəcə özünü tükətməkdir. Yavaş-yavaş insan özünü tükədir. Sən hər kəsin problemini daşımaq üçün yaranmamısan. Bəli. Yəni sən insansan. Yəni sənin yəni öz sərhədlərin istəsən də çata bilməzsən hamıya. Yəni hamı istəsən də kömək edə bilməzsən yəni. Hətta mən sənin sözlərinə belə bir əlavələr eləyərdim ki, biz artıq bu mövzunun üzərindən keçmişdik. Yenə də bu mövzuya qayıdırıq. Sənin sözlərinə qüvvət olaraq. Bəzən insanlar hər zəngə cavab verməyi, hər mesaja cavab verməyi, hər xahişi yerinə yetirməyi özünə borc sayır. Əslində, yəni sən bunları etməyə məcbur deyilsən. Sən əgər sənin qarşında olan insanın səndən istifadə elədiyini və yaxud da ki, onun sənə qarşı olan münasibətinin sağlam münasibət olmadığını bilirsənsə, yəni ona hə deyib, öz sərhədləri və öz azadlığını qurban verməkdənsə, bir kəlmə yox deməklə bu münasibətlərin sağlam və yaxud da sağlam münasibət olub-olmadığı. Yəni bu ən sağlam münasibət bir dəfə yoxdur. Yəni bir dəfə yox deməklə sən artıq o insanın sənə qarşı olan münasibətini öyrənmiş olacaqsan və belə də deyərdim ki, sən o insana dəfələrlə hə deməklə onun sənə qarşı olan münasibətinin artıq necə bir münasibət olduğunu tam səmimi şəkildə daxilində, ürəyində bilirsən. Hiss edirsən. Sadəcə bir dəfə yox deməklə o insanın bir növ maskasını çıxaracaqsan. Belə üçüncü səbəb də var. Bu uşaqlıqdan gələn yox demək qorxusu Tələt. Bu belə bir şeydə rastlaşırıq biz. Çoxumuz balaca vaxtdan belə söz eşitmişik ki, sakit ol, böyüklərə cavab vermə, söz qaytarma, ayıbdır, insanlar nə deyər. Məşhur famous word Azərbaycan sözü xalqın uşağı cəmaət nə deyər? İstəməsən də et.
Bu cümlə çox tanışdır da, yəni də bizim cəmiyyətdə çox da istəməsən də et. Niyə? Biz mən fikir vermişəm, bir neçə il öncə mən Avropada yaşamışam işimlə bağlı. Əslində orada uşaqlar oynayarkən və ya da böyüklərlə uşaqlar bir yerdə olanda uşaq söz deyəndə valideynlər dayanır və ona qulaq asırlar. Ona bağçadan hətta deyərdim ki, fərd kimi olmağı öyrədirlər ki, sən fərdsən. Yəni sənin fikirlərin, düşüncələrin var. Bizdə necədir? Məsəl üçün biz özümüz də o biraz 80-ci illərin uşaqlarıyıq. Bizə qonaq gəlirdi, məsəl üçün, əmiyə salam ver. Amma mən əmiyə salam vermək istəmirəm. Sən yəni bu yaşamışıq da bizdə. Sən stolda otura bilməzsən, ayıbdır. Niyə? Yəni burada böyüklər oturan stolda sən oturmaq. Niyə? Axı mən insan deyiləmmi? Yəni adətən biz bu şeyləri yaşamışıq. Yəni bunlar insanı belə deyə də sındıran, belə deyə də uşaqlıqdan o şey qorxu yaradan, əzən şeylərdir və sonra sən cəmiyyət içində formalaşa bilmirsən. Çünki ancaq fikirləşirsən ki, görəsən mən burada nəsə desəm ayıb olar. Görəsən mən burada səsimi çıxartsam ayıb olar və nə edirsən? Elə uşaqlığından sən öyrədirlər ki, öz azadlığını nə edirsən? Məhdudlaşdırarsan, qurban verəsən. Sənin o dediyin ailədən gələn tərbiyə, orada məsəl üçün bizi bir növ öz hisslərimizi, öz düşüncələrimizi, istəklərimizi belə deyək də, ikinci plana atmağı öyrədirlər və bəzi insanlar, yəni zaman keçdikcə, böyüdükcə fərd kimi formalaşa bilmirsə, bir şəxsiyyət kimi formalaşa bilmirsə, o həmin o uşaqlıqdan o öz istəkləri ikinci plana at mövzusu, düşüncəsi, travması sənin beynində qalır və sən ailə quranda, işə düzələndə, nə bilim, bir dostlarınla, yoldaşlarınla oturanda eləyəndə, hər dəfə xatırlayırsan. Hər dəfə xatırlayırsan, kimsə səndən nəsə xahiş eləyəndə, bir şey istəyəndə, işdə, ailədə, nə bilim, dostların ətrafında sən həmin o insanlara yox deyə bilmirsən. Və düşünürsən ki, sən onlara yox desən, sən onların gözündə bir növ pis bir insan olacaqsan. Yəni ona görə daima sən çalışırsan ki, kiminsə ətrafında fıranasan, kiminsə necə deyim, bir növ belə bir söz var bizdə, qılığına girəsən, kiminsə istəklərini qarşılayasan, kiminsə nə bilim, hansı bir mövzuda kömək eləyəsən, amma nəticə etibarilə nə olur? Sən yəni öz orbitini itirirsən. Onun bunun başının ətrafında fırlanırsan, onun bunun ətrafında fırlanırsan, özünü bir növ udursan, öz yəni istəklərini, yenə də öz sərhədlərini, azadlığını qurban verirsən və əslində çox gözəldir Tələt. Yəni çox qəşəng danışdın. Sərhəd məsələsi sadəcə davranış deyil, insanın özünə sahib çıxmasıdır. Yəni sadəcə davranış deyil. Sərhəd nədir? Nə deyil? Biraz da bunu aydınlaşdıraq. Sərhəd kobudluq deyil. Bəli, bir insanın yəni öz sərhədlərinin olmağı, öz düşüncəsinin olmağı, yəni öz istəklərinə azadlıq verməyi, bu sənin qarşında olan insanlara qarşı, yəni sənin qarşında səndən nəsə istəyən insanlara qarşı öz sərhədlərini qoyursansa və onun istəyi sənin sərhədlərini pozursa, bu təbii ki, kobudluq deyil. Bu sənin öz, yəni fərdi, özünə olan hörmətindir, yəni. Öz şəxsiyyət və öz fərdi və öz şəxsiyyət kimi formalaşmaqdır. Bəli, şəxsiyyət kimi formalaşmaqdır, öz azadlığını qurmağın. Podkastımızın sonuna yaxınlaşırıq. Tələt, düşünürəm ki, biraz belə tez deyəndə bir 20 dəqiqədən çox olar yəqin ki, bilmirəm. Tam təxmini deyirəm. İzləyicilərə belə bir kiçik tapşırıq verək. Kiçik tapşırıq deyək ki, bu gün bitənə qədər öz həyələrini izləsinlər. Kimə hə dedilər, nəyə hə dedilər, o hənin içində doğrudan da razılıq var idi, yoxsa qorxu var idi, o hə səni rahatlatdı, yoxsa sıxdı, o hərdən sonra özünü yaxşı hiss etdin, yoxsa pis etdin kimi bunu nəzərdən keçirsinlər. O dediyin hərlərin sənə hər hansı bir xeyri oldu, yoxsa daha çox qarşı tərəfin razı salmaq üçün o hərləri dedin, qarşı tərəfin belə deyək, bir növ istəklərini qarşılamaq üçün, istəklərini könlünü almaq üçünmü hə dedin? Bax. Və Tələt də çox doğru vurğuladı. Yəni bunu bir cümlə ilə rəylərdə yazın. Çünki insan özünü bəzən böyük suallarda yox, kiçik verdiyi cavablarda tanıyır. İşdə, ailədə, telefonda, sərhədə harda pozulur. Bu videonu izlədikdən sonra
yəni bu gün nə vaxt izləyirsənsə bu videonu, özün üçün öz həyatında bir yer aç. Çünki yəni sən hamının istəklərini, hamının ehtiyacını qarşılamağa məcbur deyilsən. Sənin yəni öz həyatın var. Öz həyatından uzaq düşə Bəli, bilərsən. Yəni öz həyatından uzaq öz sərhədlərin var. Yəni ilk növbədə onları düşün və yenə dediyimiz kimi kiminsə istəklərini qarşılamaq üçün ona yox deməkdən qorxma. Yəni mövzu sizə toxundusa, şərhlərdə bir cümlə ilə öz fikrinizi bildirə bilərsiniz. Və bəlkə də həmin cümlə sənin azadlığının ilk addımı olacaq. Mənim ən çətin yoxum misal olaraq. Bunlarımızın bir çoxları demək olar ki, bizim öz həyatda yaşadığımız, başımıza gələn hadisələrdən, yəni irəli gələrək çəkilən bir videodur. Əsasən də yəni biz istəyirik ki, yəni bizim kimi gənclər sağlam düşüncəli, cəmiyyətdə çox olsun və bu çəkilişdə bizə belə deyək, dəstək olan, köməklik göstərən, yer ayıran və gözəl, tanınmış və keyfiyyətli məhsullarla seçilən Zloy Kofeyə və onun rəhbərliyinə, iş heyətinə, əməkdaşlarına çox təşəkkür edirik. Birinci, yəni ilk podkast çəkilişimizdir. Düzdür, mən daha öncələr yəni heç bir sponsorumuz yoxdur. Heç bir sponsorumuz olmadan öz şəxsi belə deyək də, büdcəmizlə, öz avadanlıqlarımızla, yəni bu podkastı ərsəyə gətirdik. Orada bəyən, rəy yaz və abunə ol düymələrinə toxunsanız sıxmağı unutmayın. O bizə böyük bir dəstəkdir ki, növbəti daha maraqlı mövzular üzərində işləyib, daha keyfiyyətli sizlər üçün daha gözəl işlər təqdim edək, daha doğrusu ki, bizi motivasiyamız sizin izləməyiniz, bizə dəstək olmağınızdır. Sizin dəstəyiniz, belə deyək də, qısa olaraq, sizin dəstəyiniz, bizim bu layihəyə dəstəyiniz bizim üçün ən böyük motivasiyadır. Bəli. Yəni biz hal-hazırda ilk addımlarımızı atırıq və bizim ilk addımlarımızı atmağa da bizə əl uzadaraq, bizi qabağa çəkərək dəstək ola bilərsiniz. Bu dəstək də ki, videoya bəyəni qoymaq, rəy yazmaq, paylaşmasanız belə olar. Yəni rəy yazın, bəyəni qoyun, abunə olun, öz fikirlərinizi bizlə bölüşün. Bu bizim üçün çox böyük bir mənəvi dəstək və motivasiyadır. Yəni ilk addımlarımızı atırıq, təkrar olmasın və biz ilk addımlarımızı atanda siz bizə əl verərək, əl uzadaraq qabağa çəksəniz, biz sevinərik. Çox sağ olun izlədiyiniz üçün, təşəkkür edirik. Var olun, bizimlə qalın, bizi izləyin, dəstək olun.